Məktəb direktorlarına aylıq əlavələr hər il yanvar ayından etibarən məktəbdə nə qədər şagird qeydiyyatdadırsa ona uyğun olaraq hesablanacaq. Elm və təhsil naziri Emin Əmrullayev briefingdə belə dedi. Onun sözlərinə görə aylıq əlavələr təxminən 865 direktoru və 2343 direktor müavinini əhatə edəcək. Artımlar direktorların iş yükünə görə düzgün qiymətləndirilmələrinə gətirib çıxaracaq. Əmək haqqına əlavələr zamanı məktəbə hazırlıq sinifləri nəzərə alınmayacaq. Bəzi hallarda məktəb direktorları məktəbin keyfiyyətini süni şəkildə yuxarı artırmaq üçün aşağı qiymət alan şagirdləri həm məktəblərdən bəzən uzaqlaşdırmağa çalışırdılar və bununla da süni olaraq faizləri belə deyək artırmağa çalışırdılar. Amma indiki halda bizim yanaşmamız bu üçün həm kəmiyyət, həm keyfiyyət dəyişiklikləri olmalıdır və şagirdlər həmin məktəblərdə oxumalıdırlar və məktəb direktorlarının artıq həmin şagirdləri məktəbə qəbul etmə həvəsi müəyyən mənədə artacaq. Məktəbə nə qədər çox şagird qəbul olarsa, nə qədər çox təhsil alan olarsa, bir o qədər təhsil müəssisəsinin rəhbərinin də əmək haqqısı yüksək olar. Elm və təhsil naziri dərs deyən məktəb direktoru və müavinlərin də gələcəkdə sertifikasiyada iştirak edəcəyini bildirdi. Onun sözlərinə görə müəllimlərin işə qəbul imtahanından keçənlər ən azı 5 il ərzində sertifikasiyaya cəlb olunmayacaqlar. Lakin imtahandan son illərdə keçən müəllimlərin də əmək haqqına bu artımlar tətbiq ediləcək. Bunun mexanizmini biz işləyib hazırlamalıyıq. Bu mexanizm işləyib hazırlamaq üçün sertifikasiyanın birinci mərhələsini etməliyik ki, həmin o şkalaları başa düşək. Bizim bir problemimiz nədən ibarətdir? Sertifikatlaşma imtahanları ilə müəllimlərin işə qəbul imtahanlarının bir-birindən fərqli olduğuna görə kimi 10%, kimi 35% ödəmə problemi də var. Çünki biz müəllimlərin işə qəbul imtahanı bir qədər fərqli imtahandır. Müəllimlərin işə qəbul imtahanının məqsədi və məntiqi insanı işə götürməkdir. Nazir Rus bölməsindəki problemlərə də toxundu. Rus bölməsində təhsilin keyfiyyətini qoruyub saxlamağın ən böyük problem olduğunu bildirdi. Yeni siniflərin açılmasına gəlincə isə dedi ki, bunun üçün kifayət qədər müəllim yoxdur. Məsələn, Rus bölməsi üzrə biz ümumilikdə elan etdiyimiz yerlərin bəzi fənlər üzrə 15%-ni 18%-ni doldura bilirik. Yəni, xeyli sayda vakant yerlərimiz var. Hətta keçid balını 30-a salsaq da belə. Yəni, ondan aşağı biz sala bilmərik. Yəni, bu uşağa qarşı həqiqətən də ədalət. Mən məsələn, bəzi fənlərdə deyim, riyaziyyat fənni üzrə bizim vakant yerimiz 106-dır. Cəmi 22 namizədimiz keçid balını toplayıb. Rus bölməsi üzrə. Elm və təhsil naziri bağçalardakı monitorinqlərin nəticələrini də açıqladı. 80-dən artıq bağça direktorunun işindən azad edildiyini dedi. Bu il bağçalarla bağlı yeniliklərə də toxunan nazir qeyd etdi ki, işə qəbulun elektron qaydada aparılması prosesində müəyyən problemlər qaçılmaz olacaq. Məktəbə qədər müəssisələrə qəbul onlayn aparılır. Məncə bu çox irəliyə addımdır. Düzdür, orada da biz yəqin ki, bu problemi görəcəyik ki, 10 nəfər yer var, 20 nəfər istəyir. Amma məktəbə qədər də bu il ərzində olduğuna görə yer boşaldıqca biz adamları yerləşdirəcəyik. Artıq tərbiyyəçilərin işə qəbulu ilk dəfə olaraq mərkəzləşmiş aparılır. Burada da biz şəffaflıq gözləyirik. Emin Əmrullayev Milli Elmlər Akademiyası institutlarının birləşdirilməsi məsələsinə də münasibət bildirdi. Qeyd etdi ki, hazırda belə bir hal nəzərdə tutulmur. İcran Nəsibova, İlham Hikmətoğlu, Pərvanə Əliyeva, ARB Xəbər.